Sumqayıtda dəhşətli qətl törədilib. 24 yaşlı Fikrət Məmmədov atası Hakim Məmmədov və anası Zərifə Məmmədova ilə mübahisə edib. Daha sonra o valideynlərini amansızcasına qətlə yetirib. Dəhşətli qətlin təfərrüatları barədə əməkdaşımız Rəşad Vəkiloğlu danışacaq. Sumqayıtda oğul yaşlı ata və anasının amansızcasına qətlə yetirib. Hadisə şəhərin 41-ci məhəlləsində yerləşən 18 saylı yataqxanada baş verib. Valideynlərinin həyatına son qoymaqda təqsirli bilinən Fikrət Məmmədov şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.7-ci 2 və ya daha çox şəxsi öldürmə maddəsi ilə cinayət işi başlanıb. Fikrət Məmmədov prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir. İddialara görə Fikrət narkotik istifadəçisi olub. Belə qətildən bir neçə saat öncə evə narkotik təsiri altında gəlib və atası ilə anası ilə mübahisə edib və sonra onları bıçaqlayıb. Qonşuların verdiyi məlumata görə səsə çölə çıxıblar və atasının qan içərisində qonşulardan kömək istədiyini görüblər. Ancaq hadisə yerinə polis və təcili yardım çağırılsa da gec olub. Və onlar ilə evdə də hər ikisi dünyasını dəyişib. Oradan yəqin tuta-tuta çıxırdı da o tərəfə getmək istəyirdim. Kişi çıxdı, qalını-qalını, kömək eləyin. Ha, o qadın çıxdı. Kömək eləyə bilmədiniz? Qoropama çağırdı, qoropama gəldi, gördü ki... İddialara görə Fikrət narkotika qurşandığı üçün tez-tez evlərində ailə daxili münaqişələr də baş verirmiş. Amma məsələn, narkotik qurşandığı üçün deyir ki, o çöldə də özünü apara bilir. Evlat da danlayıb, şay bula, vaxtında gəl, evə vaxtında gəl, gec gəlmə, ağıllı oğlan ol. Nasıl ki, ondan şikayət edibdir polisə, incitdiyinə görə? Yəni, mübahisələr olduqlarını bilirdim, valla, mən də qorxmadım, nə deyim. Hadisə yerinə polis, təcili tibbi yardım və prokurorluq orqanlarının əməkdaşları gəlib. Meyidlərə baxış keçirildikdən sonra müayinə üçün Səhiyyə Nazirliyinin Sumqayıt Şəhər Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Şöbəsinə təhvil verilib. Atası tikintidə fəhlə, anası da süpürgəçi işləyən Fikrətin özü taksi fəaliyyəti ilə məşğul olurmuş. 10 gün öncə Fikrətin atası oğlundan Sumqayıt Polis İdarəsinin 3-cü polis bölməsinə şikayət edib. Fikrət Məmmədovun narkotik istifadəçisi olduğunu və son günlər ailəsini incitdiyini qohumları da təsdiq edir. Bəli, ola bilir, başqa nə ola bilər? Bu narkotikanı bir yayanların evinə alayız. Hamı bilir də, buna çarə tapan da yoxdur. Hamı. Necə vaxtı narkotik istifadədir? Bu çoxdan, mən bildiyim qədər çoxdan. Hazırda iş üzrə ibtidai istintaq davam edir. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.